Bizə qarşı olan bu dəhşətli hücumların qarşısını almaq üçün Cəmil müəllimin yazdığı bir şərh yetərli deyildi. Bunun üçün ayrıca bir status mütləq yazılmalı idi. Çünki bilirsiniz ki, şərhə diqqət olmur, şərh o qədər də əhəmiyyət daşımır. Və orada ayrıca bir status mütləq yazılmalı idi. Hətta bəzi dostlar məndən də onu umurdular. Mən dedim ki, sədrimiz yazıbsa, sədrimizin fikri bizim ümumi fikrimizi ifadə edir, ehtiyac yoxdur. Çünki biləsiniz ki, Qərbin bir nömrəli prioriteti bu azların hüquqlarıdır, üzənirəklardır. Ona görə də onlar çox həssas yanaşırlar. İsmail Ucalar, Allah, bu nə dəhşətli bir şeydir. Deməli, siz onun səhifəsinə baxın Facebook-da. İngilizcə onun bir dənə Facebook-da profili var. Orada nə şüvənlik eləyir? Deməli, Xalq Cəbhəsinin tərəfdarı Eldəniz Quliyev bizi belə elədi. Xalq Cəbhəsinin tərəfdarı Qabil Məmmədov belə elədi. Bizi qoruyun Əli Kərimlinin əlindən, bizi qoruyun cəbhənin əlindən. Cəbhə bizi öldürür, cəbhə bizi məhv eləyir. Cəbhənin əlacı olsa ölkədəki bütün üzr istəyirəm, geyləri yığar, nə bilim, yandırar, öldürər. Xədicə sağ olsun, Xədicə girib onun statusunun altına ağzına gələni yazdı ki, sən utanmırsan, bu qədər qərəzli eləyirsən. Eldəniz Quliyevin cəbhəyə nə aidiyyatı var? Ya Qabildir, Qalibdir, nə də o yaramaz gedənin. Bəli. Onun nə aidiyyatı var Xalq Cəbhəsinə? O heç onlar üzvləri də deyil. Eldəniz bəy Milli Şuranın üzvüdür, müstəqil ziyalıdır. Qabil də ümumiyyətlə, Qabili də heç kim qəbul eləmir. Nə cəbhədə, nə Milli Şurada. Nəysə, bunun cavabını verirdi. Onun əvəzində təsəvvür edirsiniz. O indi də düşdü Xədicəyə nələr dedi ki, sən də riyakarsan, ikiyüzlüsən, sən də Əli Kərimlinin ikincisi Sevinc Osman qızına çevrilmişsən, nə bilim nə. Amandır, mən stres yaşayıram, çox-çox özür istəyirəm. Deyir, mən və ərim neçə günlərdir bu statusa görə dəhşətli stres yaşayırıq, özümüzə gələ Dildəyin Hanım, özür istəyirəm, kişi qəhbəsindən başqa nə gözləyirsiniz? Elə Onun də altında yazı nə verir. görürsünüz? Ben çok özür istedim yani. My Bilmezsin. husband and me. Ben Mənim çok ərim və mən stres yaşayırıq deyir. Gülde Erhan, ben çok təəssüf edirəm ki, 41-45'te Hitler o geyleri kırıp kurtarmadı. İclasımız Bilirsiniz canlı yayıma gelir ha, ihtiyatlı olun. Yaxşı da, geçsin de. Evet.